Vaxtdan seyir izləyicilərimiz, Masazır qəsəbəsində düz prospekt yolunun üzərində, əsas yolun üzərində sizlərə 5 otaqlı belə bir həyət evi göstərəcəm. Mərtəbə arası monolit beton yerdən küsürlüdür. Yanına keçməyə buradan da yer var. Maşın saxlamağa bu hissəsində də yer var. Qoşa daşla tikilib sonra verər. İstərdim həyəti bu hissədən bir daha göstərim sizlərə. Bu qaydada həyətin ümumi görünüşüdür. Prospekt yolu çox yaxındır. Həddindən artıq yaxındır. 10-15 metr məsafədə yerləşir. Yəni burada torpağın çoxu çox bahadır. Bu evin qiyməti 158 min manatdır, 5 otaqdır. İstək uyğun olsa, bu evin həyəti biraz balaca olanı var, 148 min manatdır. Aralarında 10 min fərq var. Həyətinə görə qiymətdə fərq var. Görünəsi işlərdə için qapısı qalır. Tezliklə alası olsanız, yəni müştəri hər hansısa bir müştəri istəsə almaq, qapının üzərinə o seçə bilər. Mətbəxə deyil, döşəmə isti pol. Dəhliz də o qaydada isti döşəməli, ikinci mərtəbədə qalxan fləşə. Burada bizdə qonaq otağıdır. Qonaq otağı tam təmir, böyük pəncərə ilə öz fəkinə baxır. Divar kağıza vurulub, döşəmə laminatı var. Görünəsi işlərdə tək qapı qalır. Başqa heç bir şey qalmayıb. Səhvaçlar hamısı qoyulub. Burada bizdə yataq otağıdır. Birinci mərtəbənin yataq otağı. Mətbəx var, yataq otağı var, qonaq otağı var. Birinci mərtəbədə. Ümumi 5 otaqdır, qalan yataq otaqları da və bir dənə də hamam otağı yuxarıda ikinci mərtəbədə var. Hə, bir daha bunu göstərim. Fəskənin altı belə bir boş bir hissəsi var. Kombin kollektiv burada yığılıb. Qiyməti haqqında bir daha məlumat verim. Bu evin həyəti böyük olduğu üçün qiyməti 158 min manat nağd satılır. Kupçası var, torpağın da evində sənəti var. Əgər torpağı bundan fərqli olaraq biraz balacasını istəsəz, yəni bir maşınla həyətləndirək istəsəz, onun qiyməti 148 min manat. Aralarında 10 min manat fərq var. İkinci mərtəbə hamam otağı tam təmir. Burada bizdə yuxarı mərtəbədə olan birinci yataq otağı, ikinci yataq otağı, böyük pəncərə iləndir. Dəhlizi genişdir. Bax, bu dəhlizin ümumi görünüşü göstərim. Geniş dəhlizləndir. Burada eyvana çıxışı var, balkona. Balkon da ki, göz qabağında. Sağa sola hərəkət eləmək üçün yeri var. Burada bizdə yuxarı mərtəbədə olan sonuncu yataq otağıdır. Və bir daha bu yataq otağını göstərim. Yuxarıda bizdə 3 ədəd yataq otağımız var, 3 ədəd. Bir ədəd yataq otağı aşağıdadır. Ümumi 5 otaqdır. Alanı satan Allah xeyir versin, qiymətli atəş kəsildi. 158 min manatı bu evin qiyməti. Endirim mümkündür evə vaxtından sonra.